Herkese salam. Bugün bir aydan sonra birinci dəfə ki video çəkirəm və bu bir ay ərzində video çəkməməyimin xüsusi səbəbləri yox idi əslində. Amma nəzərə alsaq ki, mən də psixoloq olmağıma rəğmən bu əslində stereotipdir ki, psixoloqsansa hər şeyi bilirsən və sən artıq o kamil insansan. Heç də belə deyil. Mən də sizin kimi insanam, mən də sizin kimi inkişaf edirəm, mən də sizin kimi öyrənirəm. Ondan sonra əslində bildiklərimi xatırlayıram, lazım olmayan o öyrəndiklərimi bir o hansı ki yük kimi yığılıb və yenilərə yer yoxdur, əvvəldən bildiklərimi xatırlamağa yer yoxdur, onları bir növ buraxıram və bütün bunlarla məşğul olanda təbii ki yeni şeylər kəşf elədim özüm haqqında, dünya haqqında və eyni zamanda sizlər haqqında, insan psixologiyası haqqında və indi hazırlayacağım mövzu, daha doğrusu danışacağım mövzu məhz onlardan birindən bəhs edir. Mövzunu əslində sizdən soruşmuşdum Instagram storiesində və o qədər müxtəlif cavablar vermişdiniz ki, bir-birinə oxşamırdı və mən də o mövzunun içərisindən birini seçdim və məhz sizə hansı daha çox faydalı ola bilər, yəni nəinki sizə, mən hətta danışanda belə bir növ özümə nəyisə xatırladıram deyə özüm də yəni xatırlamış oluram və bu da xeyirdir. Hamımıza fayda verə biləcək bir mövzunu seçdim və ümid edirəm ki, fayda da verəcək. Və orada belə bir sual var idi Instagram storiesində. Deməli, sual belə idi ki, biz özümüz özümüzə necə kömək eləyə bilərik? Əslində, sual bir qədər fərqli, necə coach ola bilərik özümüz özümüzə, amma niyyət buydu yəni o sualı soruşulmaqda ki, özüm özümə necə kömək eləyə bilərəm? Və sualın cavabı isə, əslində, bu sualı cavab olaraq demək istədiyim bir neçə şey var və onlardan ən birincisi odur ki, bu dəqiqə hər nə hiss edirsənsə, sadəcə bunu hiss elə. Bu nə deməkdir? Bəzi insanlar var ki, hətta biz də onlardan biri olmuşuq və ya hələ də o insanlardan biriyik. Əgər əsəbi hiss eləyiriksə, əsəbləşmişiksə, bir də əsəbləşdiyimizə görə pis oluruq və ya bir də əsəbləşdiyimizə görə əsəbləşirik. Və yaxud da pisiksə, məsələn, ağlayırıqsa, gedirik güzgün qabanda dayanırıq, güzgüyə baxırıq və özümüzə baxa-baxa təzini ağlayırıq ki, mənim günümə baxdı, mən ağlayıram, deməli mənim vəziyyətim pisdir, bir də öz günümüzü ağlayırıq. Yəni, fikir ver, heç sevinəndə bunu eləmirsən, sevinəndə sevindiyin üçün sevinmirsən məsələn, sadəcə sevinirsən, amma ağlayanda ağladığın üçün pis olursan, əsəbləşəndə əsəbləşdiyin üçün pis olursan və bunu bir növ, deməzdim panik, amma biraz daha çox gərginlik qatırsan məsələyə, hissin sadəcə hiss olduğunu unudursan, yəni əslində pis hiss eləmək normaldır. Əsəbi hiss eləmək normaldır, sevinç hissini hiss eləmək normaldır və bu hisslərin heç biri sən deyilsən, bunlar sadəcə sənin hisslərindir. Birinci, bunu qəbul elə. Yəni, o hisslərlə dalaşma, mübarizə aparma. Əgər ağlamaq istəyirsənsə, bununla mübarizə aparma. Əgər əsəbisənsə, bununla mübarizə aparma. Əgər həyatında bu dəqiqə mənfi periyoddasansə, bunu okay, qəbul elə ki, mən bu dəqiqə mənfi periyoddayım. Mənfi periyodda olduğuna görə oturub pis olma yəni. Sadəcə mənfi periyodda olduğu bir növ özün üçün başa düş və anla. Birinci mərhələ budur. Əgər özün üçün pis olacaqsansə, avtomatik qurban psixologiyasına girirsən. Qurban psixologiyası ümumiyyətlə başqa mövzudur, yəni başqa videonun mövzusu ola bilər hətta, çünki çox böyük bir mövzudur. Qurban psixologiyasına girəcəksən və qurban psixologiyasına girməyə ehtiyac yoxdur. Özün-özünün halına yanmağa ehtiyac yoxdur. Sadəcə insansan, hisslərin var və o hisslərdən birini yaşayırsan və burax. Birinci, bunu bilmək lazımdır. İkinci, özünüzə kömək eləmək istəyirsənsə, eyni zamanda başa düşməlisən ki, bir insan özü hər hansı bir məsələnin içində olanda özü-özünə nisbətən daha çətin deyək kömək eləyir. Nəinki, əgər başqa bir insan pis vəziyyətdədirsə, yəni belə deyək, başqa bir insan mənfi hiss edirsə, özün pis hiss edirsə, sən insan olaraq ona daha yaxşı kömək eləyə bilirsən. Nəinki özün pis vəziyyətdə olanda özüvə. Sadəcə başa düş ki, bu insan psixologiyasının xüsusiyyətlərindən biridir və sən bunu olduğu kimi qəbul eləməyin lazımdır. Necə ki, sənin qaşın gözün var və nə bilim, gözün görməyə xidmət edir, qaşın gözünü qoruyur. Eyni zamanda bu belədir yəni. İnsan başqasına daha yaxşı kömək edir, çünki hadisənin içində deyil, o hadisə ilə emosional bağı yoxdur
Və eyni zamanda sən əgər öz hadisənin içindəsənsə, sənin şuur altında müxtəlif proqramlar varsa və sənin şuurunda bütün günü şuur altından dava gedirsə, öz düşüncələrindən dava gedirsə, avtomatik olaraq başa düş ki, sənin olduğun hadisə ilə, içində olduğun hadisə ilə emosional bağın var və emosiyaların olduğu yerdə bir növ məntiqi həll gətirmək imkansız deməzim, amma çox çətindir və hətta lazımsızdır. Hisslərini bir kənara atıb məntiqlə vəziyyəti həll eləməyə çalışma. Bu, onu oxşayacaq ki, sən oturmuşsan, özündən kənarda bir sən yaradırsan və onun problemi məntiqi cəhətdən həll eləməyə çalışırsan, amma özündə hələ də bu həll olunmayıb. İkinci olaraq da bunu bil. Yəni, başa düş ki, indi hər nə vəziyyətdəsənsə, indi olduğun vəziyyətlə içində emosional bağın var. Və üçüncü olaraq, emosiyalarımı başa düş. Hər nədirsə artıq, bunu həqiqətən başa düş. Özünüzə kömək eləmək var qısa müddətli köməklər, var uzun müddətli köməklər. Yəni, köməkdən köməyə, vəziyyətdən vəziyyətə fərq var. Çünki əgər sən normalda yaxşı hiss eləyirsənsə və sadəcə başqa nəsə gəlibsə, yəni özü pis hiss eləyəcəyən bir hadisə gəlibsə, buna sən sadəcə qısa müddətli köməklə nələrsə eləmək mümkündür və qısa müddətli kömək məncə çox adam bilir ki, yəni öz-özünə necə kömək eləyə bilər. Hətta bəzən qısa müddətli o vəziyyətlər, çünki o hansı ki səni pis hiss elətdirir. Onun üçün adətən kömək belə lazım olmur, hər şey özü yerinə oturur. Yəni, xırda köməklə, xırda dəstəklə nəsə eləmək olur. Amma biri də var ki, sən depressiyadasan, sən həyatımın ən çətin mərhələlərindən birini yaşayırsan və onda nə etmək lazımdır? Onda sadəcə başa düşmək lazımdır ki, bu sənin həyatında bir növ periodlardan biridir, mərhələlərdən, müvəqqəti olan hadisələrdən biridir. Və bunu anlamaq və qəbul etmək lazımdır ki, bu biraz vaxt aparır. İnsanın özü-özünə, əgər uzun müddətli mənfi hadisələr içindəsənsə, mənfi hiss eləyirsənsə, özün-özə kömək eləməyinin vaxtı da biraz vaxt alacaq. Yəni, sən fikirləşmə ki, mən indi sənə metodlar deyəcəm və sən həmin metodları istifadə eləyəcəksən 2 gün, 3 gün və indi özü belə deyək, çox əla hiss eləyəcəksən, belə şey mümkün deyil. Bu, odur ki, məsələn, sən hazırda, belə deyək də, 1-10 ballıq üzrə bir sxem götürək, şqala götürək və həmin o hesabda 1 balı, deyək, ən aşağı enerjidə qiymətləndirək, hansı ki, biz mənfi hadisələr yaşayırıq və enerjimiz yoxdur, əhvalımız yoxdur, nə bilim, hər şey bizə çox mənasız gəlir, ölmək istəyirik hətta və 10-cu ən yuxarını isə, belə deyək, joyful, çox sevinclə yaşadığımız, çox xoşbəxt yaşadığımız, əhvalımızın yüksək olduğu, insanların bizdən enerji aldığı və bizim daima yüzümüzün güldüyü, amma içdən yüzümüzün güldüyü bir təsəvvür eləyin, bir belə deyək də, nə deyək ona, şqala deyək təsəvvür eləyin və əgər sən indi həyatda mənfi hadisələr varsa, özü o şqala üzrə neçədə qiymətləndirirsən? Ola bilər 1-də, ola bilər 3-də, ola bilər 7-də, ola bilər hətta 10-da. Əlbəttə ki, kimsə, yəni bu özü-özünə kömək eləmə texnikası, əgər sən 7-ci mərtəbədəsənsə, daha effektivdir və daha qısa müddətli kömək eləyəcək, qısa müddət ərzində kömək eləyəcək. Nəinki sən 1-ci mərhələdəsənsə, o 1-ci mərhələ, yəni özü çox-çox pis hiss eləyirsənsə, həmin metodların sənə kömək eləməyi vaxt alacaq. Bilirsən nəyə görə? Çünki sən həmin metodlarla 1-ci mərtəbədən 2-ci mərtəbəyə gedəcəksən, 2-dən 3-ə, 3-dən 7-yə, məsələn, 7-dən 9-a və bu şəkildə qalxacaqsın. Amma əgər sən 7-dəsənsə və sən özün kömək texnika, belə deyək, metodikası alırsansa, 7-dəsənsə və 9-a qalxmağın an məsələsidir yəni. Nə demək istəyirəm? Burada səninlə indi bu dəqiqə paylaşacağım texnikaların birdən-birə sənə kömək eləməklərin heç də fikirləşmə, heç fikirləşmə yəni. Bu zamanla olan bir sistemdir, bir hissdir və bunun heç vaxt ardı yoxdur. Yəni, hətta sən çox-çox əla hiss eləsən belə, lap çox əla hiss eləməyə də yeri var və vaxt alan bir şeydir. Normalda 3 ay vaxt alır insanın çox pis vəziyyətdən yaxşı vəziyyətə gəlməyi üçün, amma 3 ay çox orta bir hesabatdır, orta bir rəqəmdir. Bu səndə 1 ay da ola bilər, bu səndə 6 ay da ola bilər. Yəni, sən individualsan və sən fərdisən və hər kəs fərdidir, yəni hər kəs bir-birindən müxtəlifdir. Sən bu dəqiqə heç kim deyə bilməz ki, səndə bu nə qədər çəkəcək. Çünki mən səni tanımıram, mən bilmirəm bu səndə nə qədər çəkəcək. Amma deməyim odur ki, uzun sözün qısası, o müddətə hazır ol. Bunlardan birincisi, meditasiyada demək istəyərdim, çox istəyərdim. Hətta mən
yəni özüm depressiyadan, meditasiyadan çıxmışam. Amma sizlərə daha effektiv bir metod demək istəyirəm. Hansı ki, bir çoxlarından meditasiya, belə deyək, çox necə deyək, çətin gəlir və insanların bunu eləməyi bir növ öz-özlərinə mümkünsüz görünür. Mən bilmirəm niyə. Çox yəqin ki, meditasiya haqqında stereotiplər var ona görə. Amma əgər çox-çox mənfi vəziyyətdəsənsə və yeni bir şey yoxlamaq, çünki meditasiya istənilən insan üçün yenidir, yeni bir şey yoxlamaq əvəzinə daha çox banal üsullarla gedərək, amma o banal üsulu çox yaxşı istifadə edərək o vəziyyətdən çıxa bilərsən. Bu nədir? Bu, artistin yolu və ya sənətkarın yolu adında bir kitab var. Julian tərəfindən yazılıb, səhv eləmirəm. Məsələn, mən demək olar müəllifləri heç vaxt yadımda saxlaya bilmirəm və ya yadımda saxlamaq istəmirəm. Həmin o kitabda Səhər Vərəqləri adında bir çalışma var. Bu səhər vərəqləri nədir? Sən tutalım ki, mənfi hiss eləyirsən. Sən səhər durursan və hər səhər duranda durursan və özünə gəlirsən, çay içirsən, nə bilim gəzirsən, biraz amma mütləq səhər olmalıdır. Yuxudan durandan bir təxminən maksimum 20 dəqiqə sonra olmalıdır. Oturursan, bir dəftər tut həqiqətəndə, nə bilim, belə bir dəftər ola bilər. İlk vaxtlar üçün balaca olmağı, hətta bunun yarısı qədər olmağı daha yaxşıdır. Və həmin dəftərə beynində olan hər şeyi yaz, amma səhər yaz. Beynində olan hər şeyi.